Adilə Kazımova İqtisad Universitetinin 4-cü kurs tələbəsidir. O artıq 2-ci dəfədir ki, Azərbaycanda 10 ildir keçirilən biznes layihəsi yarışının finalçısıdır. Komanda üzvləri ilə birgə bugünkü finala ciddi cəhdlə hazırlaşır. Onun sözlərinə görə layihənin ən böyük qazancı indidən geniş karyera təcrübəsi toplamasıdır. Bu elə bir layihədir ki, burada artıq sən real biznes şəraitini görə bilirsən, bir növəsini iş mühitində hiss edib daha yaxşı problemlərə daha yaxşı yanaşmaq tərzini öyrənirsən. Və burada təlimatçılar, instruktorlar var ki, hansı ki sənə yol göstərirlər və sənin biznes mühitində inkişaf etməyinə kömək edirlər. Qeyd edək ki, ABŞ təhsili Azərbaycan məzunları İctimai Birliyinin təşkil etdiyi yarış 5 həftə davam edib və bugün qaliblər müəyyən edilib. Komandaların layihələrini Azərbaycanda fəaliyyət göstərən tanınmış şirkətlərin rəhbərləri və nümayəndələrinin daxil olduğu münsiflər heyəti qiymətləndirib. Layihənin əsas məqsədi Azərbaycanda tələblər arasında gələcək biznes liderlərinin yetişdirilməsi, Azərbaycanda qeyri-formal təhsil metodlarının təbliği və eyni zamanda təhsilə dəstək. Yəni təşkilatın məqsədi ilə layihənin məqsədi birbaşa sistə düşür. Qeyd edək ki, Azərbaycan biznes layihəsi yarışında iştirak edən komandalara əvvəlcədən real bir şirkətin bazara çıxarılacaq məhsulu təqdim edilir və iştirakçılar biznes layihə hazırlayaraq bu məhsulun hər tərəfli təhlilini hazırlayır. Öz ideyalarını münsiflər həyəti qarşısında əsaslandırırlar. Bu il yarışa 12 universitetdən 80-dən çox komanda qatılmaq üçün ərizə versə də, onlardan yalnız 27-si seçilib. İlkin Həsənov, Nərgiz Tahirova, Azər Nağıyev, INS.